Bugün 100 litre vermişsin, səhər imkanlaşdır 120 ilə. Sadi vəziyyət çox çətindir. Bax, məni evin üstünü vurdu maliyam deyə. Üç mərtəbəli villa tikdirmək istəyirəm. Ay Allah göz, ay Allah göz. Mercedes-i də BMW-yə dəyişmək istəyirəm. Bəs bu xançoban elə belə xançoban böyük. İnəyim, ay Allah göz, ay Allah göz. Əbir, sən görmə, səndən bir söz soruşacağım. Əbir, məni başa sal görmə, bu işə mən laf məhəttəl qalmışam. Nətər olur, mənim inəyim də sənin inəyin cinsindəndir. Eyni yemdən yeyir, eyni otdan otduyur, eyni otdaqda gəzir. Əbə nətər olur, sənin inəyin 100 litr süd verir, mənim inəyim 10 litr süd verir. İndi get, vergilər idarəsinə dənə gəlsin, inəyin əmcəyinə kas aparatı qoysun, hay? Yox, əbə nətər olur, sənin inəyin 100 litr süd verir, mənim inəyim 10 litr süd verir. Bir başa sal görmə, burada nəsə başqa bir iş edirsən, nəsə bir iş qurursan. Burada da siyasət lazımdır, başa düşürsən, siyasət. Nə dedin? Siyasətdir, siyasətdə iki dənə yol var da, başa düşürsən də sən. Biri zopa yoludur, zopa ilə başa salırlar. Biri də tumarlamaq yolu. Mən də çox fikirləşdim, gördüm vəziyyət pisdir. İkinci variantı götürdüm, bu inəyi sağmazdan qabaq, yaxınlaşırım inəyə, başlayıram onu sığallamağa. Ay mənim inəyim, sana mənim canım qurban olsun. Vəziyyət ağırdır, gör nə qarırsan. Ya mən bugün çoxlu süt satmalıyam, pul lazımdır da, ya da özüm bilərsən mal əti. Ha, indi də Allaha şükür, gündə 100 litr verir. Ay Allah göz, ay Allah göz, mənə gündə 100 litr süd.